Astara rayonunda Ulaq kənd sakinini dişləyərək xəsarət yetirib. Hadisə rayonun Pəlikeş kəndində baş verib. Belə ki, kənd sakini 1982-ci il təvəllüdlü Vəliyulla Talıboğlu Əli Abbasova qonşusunun Ulağı hücum edib. Yerə yıxılan kişinin qoluna xəsarət yetirən Ulaq Vəliyulla Əli Abbasovun qulağını dişləyib. Xəsarət alan kənd sakini Lənkəran rayon mərkəzi xəstəxanasına çatdırılıb. Cərrahi əməliyyatla yaralının qulağı yerinə tikilib. Yaralıya digər tibbi yardımlar göstərilib. Tetanus əleyhinə zərdab və quduzluğa qarşı peyvənd vurulub.